bir sual. Yaxşı. Əgər Əcamoğlunun fikirlərindən belə çıxır ki, əgər siyasi azadlıqlar, o deyir ki, siyasi azadlıqlar da əsas institutlardan biridir. O yerdə ki, siyasi azadlıq yoxdur, iqtisadi azadlıqlar yoxdur. Zahirən belə anlaşılır. Hərçənd ki, bəzən başqa cür də təfsir edirlər. Və Çin o necə inkişaf eləyir? Orada ki, demokratik institutlar yoxdur. Əcamoğlunun dediyi kimi. Bəs o niyə inkişaf eləyir? Bunun cavabı var. Bəli, Əcamoğlu düz deyir, amma tək o deyil də, başqa modellər də var. Keçən dəfə iş adamlarından biri ilə söhbət edirdim. Deyir ki, statistika, o iş adamı böyük bir şirkətin idarə heyətinin üzvlərindən biridir. Deyir ki, mənə deyirdi, statistikaya baxırdım, daha doğrusu proqnozlara. Növbəti 20-30 ildə dünyada 15 ölkə ümumdaxili məhsul həcminə görə inkişafın meyarlarından biri də budur. İstehsal həcmi, ümumdaxili istehsal. Nə qədər ölkədə məhsul istehsal edirsən. Yenə də iqtisadiyyata qayıdır. Bəli. Ora görə deyir, ilk 15-likdə olan ölkələrin bir çoxunda demokratiya yoxdur heç. Siyasi o demokratik, o qərb azadlıq demokratiyası yoxdur. Bəs niyə inkişaf eləyəcəklər? Əzizim, bir dənə şeyə görə. İnanıblar ki, bundan başqa yol yoxdur. Oğruları cəzalandırırlar, dürüstlərə yol açırlar, biznes təşviq edirlər, vəssalam.